Axı Emil, o nə deyir orada? Qardaşım, bu dua məşhur duadır əslində. Daha doğrusu, nə mənada məşhurdur? Bu dua əzəmətli duadır. Hə, əzəmətli duadır. Amma Peyğəmbər sallallahu aleyhi və səlləmlə varid olmuyub bu dua. İmam İbn Qeym rahimahullah Əd-Dəu və Dəva adlı kitabında, Cevabul Kəfi kitabında deyir ki, və kənə min duai bəzi sələf, hə, sələfdən bəzilərinin belə bir duası var idi, sələfdən. Deyirdilər ki, Allahümmə əizzəni bi taətik və la tuzilləni bi masiyyətik. Dua bu cürdür. Allahım, məni itaətinlə izzətləndir, sənə asili etməyimlə zəlil etmə. Əzəmətli duadır. Gecə gündüz eləmək lazımdır. Allahım, sənə itaət etməklə izzətli olum, izzətləndir məni. Sənə asi olmağımla məni alçaq etmə, zəlil etmə. Sələf belə dua idi. Bu, Peyğəmbər sallallahu aleyhi və səlləmlə varid olmayıb. Sələflərin duasıdır. Bu, doğrudan da bu cürdür, qardaşım. İmam İbn Qeym rahimahullah deyir ki, Ənəl məsiyyətə turisu əzzul. Asili turisu əzzul və ləbuddə. Asili labüddür ki, insanı zəlil etsin. Alçaq etsin. Asili labüddür ki, insanı alçaq etsin. Vəl-izzətu kulləl-izzə fi taətilləh. İzzət isə hörmət. İzzət, böylü, ucalıq, şərəf. Birbaşa Allaha itaət etmək dedi. Deməli, izzət itaətdədir. Zəlillik asilikdədir. Bu cürdür, qardaşım. Allah subhanahu və teala deyir ayədə, Mən kənə yuridul izzətə fəlilləhil izzətu cəmiən. Kim izzət axtarırsa, izzət istəyirsə, bilsin ki, izzətin hamısı Allaha aiddir, Allaha məxsusdur. Nə deməkdir bu söz? Yəni, izzət istəyirsənsə, Allaha itaət etməklə əldə et. İzzəti tələb et. İtaətlə əldə olunur. İzzət, hörmət, ucalıq, böylü, şərəf nə ilə əldə olunur? Allaha itaət etməklə. İzzət oradadır, vallahi. Lakin biz nəyi görürük indi, nəyin şahidi oluruq? Bəzi insanlar izzəti başqa yerdə axtarır. Harada axtarır? Bəziləri, məsələn, qumarda axtarır. Qumar oynuyor. İzzətlidir, deyir. Falan kəs eşitməmişsiz, deyir. Maşallah, hörməti var. Baxırsan ki, içki içəndir. O necə izzətli ola bilər ki? Baxırsan, məsələn, deyir, falan kəs çox hörmətli oğlandı. Baxırsan, işinə deyir, şərab zavodu işlədir. Şərab zavodu işlədir. İzzətlidir, deyir. Yaxud, məsələn, falan kəs zinakardır, deyir, izzətlidir, deyir. Harada axtarırlar izzəti, hörməti? Asilikdə, günahda. Orada isə izzət yoxdur, hörmət yoxdur, qardaşım. O, zəlillikdir. Lakin insanlar başa düşmür bunu. Bəziləri soyunur, soyunur. Şovmendir. Göstərir özünü soyunmağınla. Məclislərdə içki içir filan, Allah asili. Və bütün cəmaat elə bilir ki, bu izzətlidir. Bundan hörmətli heç kim yoxdur. O, hörmət deyil, qardaşım. O, izzət deyil yəni. İnsan Allaha asi ola-ola izzətli ola bilməz. O, sənin yanında deyil, sən hörmətlisən. Qırağa çəkiləndə söyür səni. Çünki asiliklə insan hörmət qazana bilməz, qardaşım. Başa düşürsünüz? Asiliklə insan hörmət qazana bilməz. İzzət qazana bilməz. O, asiliklə qurulan, düzələn hörmət yarımçıqdır, müvəqqətidir, batildir, giydirmədir, sünni hörmətdir. Burada 5 nəfərin, 6 nəfərin içərisində məclisdə tərifləyirsəni, qırağa çəkiləndə söyürsəni. Belə izzət olar, qardaşım. Deməli, onun izzəti yoxdur yəni.
Və bu iş bu cürdür, bunun başqa yolu yoxdur. Amma itaət, itaətlə izzətlənən həqiqi izzət, həqiqi hörmət, həqiqi şərəf odur yəni. İnsan Allaha ibadət, itaət etməyi ilə izzəti oradan istəyir, oradan yığır, oradan əldə edir, oradan tələb edir. Və bu həqiqi izzətdir. Bu doğrudan da belədir, qardaşım. Mən sizə adi bir misal deyim. Bir insan evdən çıxıb, gedir, məsələn, filan yerə asili etməyə, fuhuş bir əməl. Məsələn, zina eləməyə, içki içməyə, pis-pis əməllər etməyə. Yolda bir nəfər qarşısına çıxır, deyir, hara gedirsən? Utandığından demir yerin adını. Zəlillikdir axı, qardaşım. Mundarlıqdır bu. Necə deyim, gedirəm zina eləməyə? Hə, necə deyim bunu? Başlayır, neyinməyə, variant axtarır. Heç filan yerə gedirəm, deyə bilmir. Allah açıq deyil. Niyə? Çünki asilikdə hörmət yoxdur, izzət yoxdur. Elə deyərdim də rahat. Niyə demirsən ki? Yaxud məsələn, bir insan əksi olaraq evdən çıxır gedir məscidə cümə namazına. Yolda biri soruşur, deyir, hara gedirsən? Deyir, cüməyə gedirəm. Ləzzət alır. Allah açıqdır, şərəfdir, izzətdir, hörmətdir. Sevinə-sevinə deyir, hə, cüməyə gedirəm, ibadətə, Allaha əyilməyə, izzət, hörmət Allaha boyun əyməkdədir. Vallahi, alnını yerə qoymayan, səcdə etməyən Allaha, o izzətdə ola bilməz, qardaş. Haradadır sənin izzətin? Nə ilə izzətdə oldun ki sən? Necə oldun ki? Nədən əldə elədin onu? Başqa-başqa yerlərdə yoxdur, qardaşım, axtarma. Hə, dindədir. Dində deyilsənsə, yoxdur sənin hörmətin. O, sənə elə gəlir ki, o hörmətdir. O hörmət deyil əslində. Nə, başa düşə bildiyiz? Day. Nə qədər deyim mi?